Bismillahirrahmanirrahim. Hər kəsi salamlayıram. Qəlb fəlsəfəsi tarixi söhbətlərimizi davam edirik. Orta əsrlərin birinci mərhələsində söhbət edirdik və dedik ki, orta əsrlərin birinci dövrü və birinci mərhələsi apologetlərdən ibarətdir. Və apologetlərə görə məsihilik dinini dünyaya, insanlara təqdim etmək üçün mütləq fəlsəfi cərəyanlardan istifadə etməliyik və rasional düşüncələrdir ki, dini ehkamları əsaslandıra bilir və dini ehkamlar rasional düşüncələrlə əsaslanır və tənqidçilər qarşısında fəlsəfə ilə biz müdafiə oluna bilirik və təbii ki, məsihilik dinini müdafiə etmə imkanına sahib oluruq. Apologetlər belə düşünürdülər və gördük ki, apologetlərlə məsihilik dinində teoloji, məsihi teologiyası yaranır və məsihi teologiyası sonradan zəmindir yeni bir fəlsəfi cərəyanların məsihilikdə və orta əsrlərdə yaranmasına. İndi ən əvvəl hər şeydən öncə birinci mərhələ məsihi teologiyasının yaranmasıdır erkən apologetlər vasitəsilə. Və dedi ki, apologetlər iki hissədən ibarətdirlər. Yəni, bir dəstə apologetlər Yunan dilli apologetlərdir və digərləri Latın dilli apologetlərdir. Yunan dilli apologetlər haqqında bəhs edirdik, şəxsiyyətlər haqqında danışdıq və sonda Lyonlu Irenei haqqında söhbət edirdik və dedik ki, Lyonlu Irenei'nin özünə xas olan forması və onu başqalarından ayıran əsas apologetik belə xarakteri onun qnostisizmə qarşı qabarıq şəkildə görünməsidir. Yəni, qnostisizmə qarşı, qnostisizm cərəyanına qarşı ciddi şəkildə dayanır və müqavimət göstərir və qnostisizmə biz izah verdi ki, qnostisizm nədən ibarət? Qnostisizm iman və biliyi əməldən öndə bilir, yəni nəinki öndə bilir, ümumiyyətlə əməli heçə sayır və əməli dinin əsasında görmür qnostisizmdə və göstərdi ki, əsas qnostisizmdə iki əsas məsələ daha çox qabarıqdır, yəni əməlin dinin bir hissəsi olmaması və ikinci məsələ şər və xeyrin iki məbdəyə möhtac olması, iki mənşəyə möhtac olması. Baxın, Lyonlu Irenei də məhz bu sahədə dediyi episkop dərəcəsinə nail olmuş bir şəxsiyyətdir və həm də ciddi teologdur, apologetik teologdur və hesab edir ki, qnostisizm məsihilikdə azğın bir cərəyandır və mütləq biz onu aradan qaldırmalıyıq təbii ki. Və buna görə əsas nəzəriyyələrindən biri, yəni Lyonlu Irenei'nin əsas nəzəriyyələrindən biri şər mövzusudur. Yəni, ümumiyyətlə, baxın, şər mövzusu qədimdən, belə deyək də, dini cərəyanlarda qədimdən əgər insan və inancılılıq və dini mövzular olubsa, şər mövzusu da həmişə olub və şər mövzusu bugünləri həddindən artıq din filosoflarının yeni kəlamda əsasdır. Bəhs obyektlərindən biridir, müasir dünyada hətta 20-21-ci əsrdə ciddi bəhs obyektlərindən biridir, ciddi mövzudur, bəhs mövzusudur, şər mövzusu və haradasa demək olar bəzən bir çox hallarda, yəni ateistlərin hətta belə deyək, ateistlərin fikir qida mənbəyidir şər mövzusu. Bu, əvvəldən də mövcud olub. Məsihilikdə də, orta əsrlərdə, erkən məsihilikdə də ilk yaranan teoloji məsələlər Allah sifətləri haqqın, sifətləri mövzusundan keçsək şər mövzusudur. Çünki birbaşa olaraq Allah və Yaradanla əlaqədədir. Ona görə ümumiyyətlə əvvəldən də demək olar şər məsələsini iki hissəyə bölüblər. Təbii şər, əxlaqi şər. Təbii şər nədən ibarətdir? Məsələn,
selin gelmesi, zelzelenin olması, ne bileyim vulkanlar, xəstəliklər, əlaçsız xəstəliklər və s. və ilaxır. Məsələn, bu təbii şər adlanır. Amma əxlaqi şər isə insanın əməllərindən gəlir və insanın əməllərindən qaynaqlanan, insan rəftarından nəşətlənən, gələn yəni şərdir, əxlaqi şər. Buna görə daha çox, yəni bu iki şərdən daha çox məsihilikdə bəhs olan, söhbət obyekti olan bu iki şərdən əsası əxlaqi şər idi. Məsihilikdə daha çox budur. Sonra İslam dünyasında biz görürük təbii şərdən söhbət olunur daha çox. Məsələn, İslam dünyasında təbii şər daha çox mövzu obyektidir, teologiyadır. Amma məsihilikdə isə əxlaqi şər daha çox bəhs obyektidir. Və bu şər haqqında, şər mövzusunda bəhs edən, söhbət edən Məsihilikdə, erkən Məsihilikdə əsas iki şəxsiyyət var. Onlardan biri həmən Leonlu İroneydi və ikincisi Müqəddəs Avqustindir. Təbii ki, fərqli-fərqli formalarda bəhs edirlər. Amma hər halda ikisi də şər haqqında bəhs edir. Bu günləri siz əgər din fəlsəfi kitablarına müraciət etsəz, din fəlsəfisi haqqında yazılan kitablarına müraciət etsəz, hər şeydən əvvəl şər mövzusu orada əsas yer tutur və şər mövzusunda da iki şəxsdən daha çox söhbət açılır. Biri həmən İroneydi, yəni istəyirəm deyim, biləsiz, yəni bu günləri biz kitab, hətta bu qədimdə qalmış bir mövzulardan biri deyil. Yəni bu gündə müraciət etsə, bu iki şəxsiyyət bu mövzuda önəmlidir. Leonlu İroney və Müqəddəs Avqustin. İroneyin şər mövzusunu həll etmə prosesi hansı keyfiyyətdədir? Necə? Şər, axı, yəni, indi sual elə budur ki, şər bəyən problem yaradır, bəli, qnostisizm bu problemi yaratmışdı da keçən söhbətdən. Yəni, qnostisizmin əsas məsələlərindən biri şərin mövcudiyyətidir və şər üçün xeyr Allahından başqa bir Allah təyin etmələridir. Bu şirklə nəticələnir və bu məsihilik bunu qəbullanmır. Və məsihilik bunu uzaqlaşdırır, məsihilik bunu qəbullanmır. İndi əgər doğrudan da iki məsələdirsə və təbii ki, iki şeydirsə, iki mənbəyə möhtacdır qnostisizmə görə, İroney göstərməlidir ki, xeyr, iki mənşəyə və iki məbdəyə ehtiyacı yoxdur. Çünki tövhid anlayışı aradan gedir və məsihilik bilirsiniz ki, tövhid cərəyanının əsas, belə deyək, sahibidir, yəni tövhid əhlidir, hər halda məsihilik, məsihlər tövhid əhlidirlər, tövhidə mötəqiddirlər və tövhidə zidd olan məsələləri heç də yaxın buraxmırlar. Bu məsələlər də gərək bizdə məsihiliyə qarşı olan fikirlərimizdə də islahçı olsun bu məsələlərə. Ciddi mövzulardır ki, tarixi səhifələri biz varaqladıq da daha yaxşı məsihiliyi tanıya bilirik. Hər halda İroneyin bu mövzunu həll etməsi bu keyfiyyətdədir ki, İroney hesab edir ki, ümumiyyətlə insan haqqında nəzəriyyə, tarixdə iki nəzəriyyə var antropologiya cərəyanında və antropoloji cərəyanında iki əsas nəzəriyyə mövcuddur tarixdə. Bəziləri hesab edirlər insan naqis qüsurlu yaranıb sonra kamilləşir. Bəziləri hesab edirlər insan kamil yaranıb sonra hər hansısa bir problemlər günah nəticəsində qüsura meyllənir, yəni qüsurlanır və bunun sahibi birinci nəzəriyyənin sahibi İroneydir. İkinci nəzəriyyənin sahibi Müqəddəs Avqustindir, Klemensdir, haqqında danışacaq. Amma o ki, tanınanlardan İroney hesab edir ki, insan naqis yaranır və kamiliyyə tərəf meyllənir. Yəni, erkən insan və birinci insan naqis yaranıb və sonradan Allah istəyir ki, sonradan bu naqis varlıq yaransın. Əlbəttə, indi bunun haqqında söhbət obyekti deyil, yəni söhbətimiz deyil. Amma ümumiyyətlə diqqət edək, ola bilsin, sizdə belə bir sual yaransın. İndi hansıdır naqisdir? Yəni, ümumiyyətlə, bunların heç biridir.
insan tabii ki sonradan nakislik ve kamillik her hansısa bir şeyin nakis veyahut kamil olmasıdır. Eğer insan evvelde bir şey değilse ne nakis ve ne kamil kimi tabii ki hükümlerine mehkum olabilmez. Ve Kur'an çok maraqlı, Kur'an mentiqi çok maraqlı mentiq ortaya koyur ve Kur'an mentiqine göre buyurur ki Allah Teala Kur'an'da siz yaranmamıştan qabaq bir şey değildiniz. Tabii ki bir şey değildiniz. İndi yaranandan sonra yavaş yavaş tabii ki mərhələ mərhələ insan inkişafa tərəf gedir. Ve bu prosesdədir ki, ya naqislik, ya kamillik anlayışı meydana gəlməlidir. Yoxsa bu prosesin başlanğıcı naqis ve kamil kimi hallana bilməz. Neyse, bunu qeyd elədim fikirlər ola bilsin ki, belə bir sual yaransın ve demirəm mütləq bunu sizə qəbul edin ya inkar edin. Gəlin insan şünaslığı mövzusunda böyle bir bəhs obyekti söhbət olunmalıdır. Ama hər halda məsihlikdə iki cereyandı. Yani ya naqis ya kamil diye. Yani üçüncü tərəf yoxdur təbii ki. İrinəyə görə insan naqis yaranır və kamiliyə tərəf inkişafdadır. Müqəddəs Avqustinə görə insan kamil yaranır və naqisləşir. Amma İrinəyə hesab edir ki, insan naqis yaranır, qüsurlu yaranır və kamiliyə tərəf gedir və kamiliyə tərəf getməsinin əsas səbəbi və aləti və vasitəçisi ixtiyardır. İnsan ixtiyarı ilə təbii ki Allah Teala insana ixtiyar verib, azad iradə verib və insan azad iradəsi ilə təbii ki kamilləşə bilər, nəfsini saflaşdıra bilər, nəfsini qüsurdan azad eləyə bilər, xilas eləyə bilər və bütün bu xilaskarlıq ixtiyar sayəsindədir. Baxın, sonradan 20-ci əsrdə Alvin Plantinga'nın şər mövzusunu free will defense argumenti ilə azad iradə argumenti ilə həlli, baxın gönlü hara gidib çıxır, həmən irinəyə söykənir. Məsihilikdən qaynaqlanır. Bugünləri Plantinga'nın əsas ilahiyatçılardan biridir yani ki, hesab edir ki, şer heç də Allah'ın varlığına zidd deyil. Çünki şer insan iradə və ixtiyarından mənşəlenir və bu nəzəriyyənin əsası İrinəydən gəlir. İrinəy hesab edir ki, insan naqisdir, kamilləşməyə tərəf gedir və kamilləşməsi azad iradəsi ilədir və azad iradədir ki, insanı həm nəfsini saflaşdıra bilər və əgər saflaşdırmadığıda şər yaranır təbii ki. Bu insanın özündəndir, bunun Allahla heç bir əlaqəsi yoxdur. Baxın, nəticə itibarıyla qnostisizmə də cavab verir, şər məsələsini də həll edir. Qnostizmə olan üçün cavabı bundan ibarət ki, deməli şərin Allahla əlaqəsi yoxdur. Şərin Allahla heç bir əlaqəsi yoxdur, yaradanla əlaqəsi yoxdur. Ta inki problem yaransın ki, bunu xeyrin Allaha yarada bilməz, deməli başqa Allaha ehtiyacı var. Xeyr ümumiyyətlə yaradana ehtiyacı, çünki şərin yaradıcısı insanın öz azad iradəsidir, azad iradədən qaynaqlanır. Ki ona görə deyim ki, sonradan, yəni bu günləri müasir din fəlsəfəsində Alvin Plantinga da məhz bu cərəyanın davamçısıdır və məqsədə uyğundur hardasa. Əlbəttə orada məsələlər, daha ciddi başqa məsələlər də mövcuddur. Mən şər, yeni kəlam söhbətlərində, şər mövzusunda genişliyi ilə bunları söhbət etmişik. Leonlu İrinəy deməli, məsələyə baxışı, şər mövzusuna baxışı, baxan bu keyfiyyətdədir. Ona görə hesab edir ki, ayrı seçkinliklər, zülümlər, təcavüzkarlıqlar, oğurluq, yalan, pislik, nə kimi bəşər aləmində, aləmdə ümumiyyətlə nə kimi çatışmazlıqlar və problemlər varsa, hesab edir ki, bunların heç birinin Allah ilə əlaqəsi yoxdur, Allahla əlaqədə deyil. Bunlar insan ixtiyarı və insan azad iradəsindən gələn məsələlərdir. Və əgər də İrinəy, yəni bu məsələni ortaya gətirirdi, əgər də sual olunsa ki, Allah belə yarada bilməzdimi ki, bu iradə şərr etməsin, onda İrinəy yenə də cavab verir ki, əgər Allah istəsəydi ki, iradə şərrə düşar olmasın, onda imtihanın mənası yox idi, onda savabın, əzabın mənası yox idi, onda cəzanın, cinayətin, onda ümumiyyətlə məhkəmənin heç bir mənası olmayacaq idi.
Bu da ciddi bir cevabdır o sualın karşılığında ki, onda yine de ixtiyar sadece formada ixtiyar olacak. Esasında yani, məna ve hakikati ixtiyardan eser alamet olmayacak. İxtiyardır ama şerr edə bilmir. Yani bu ixtiyar sayılmır. Ve nəticə itibarıyla Avqustində de, sonra da Avqustində geldik de, Avqustində o da belənçinə yanaşır məsələyə. Sadece o hesab edir insan kamildi, sonradan günahla, Məsihlikdə günah anlayışı bilirsiniz de çok ciddi anlayışdır. Yani ilkin Adəmin, birinci Adəmin günah etməsidir ki, sonra bəşəriyyətə irs olarak köçürdü. Bu Məsihlikdə belədir. Elbette İslam dünyasında belədir. İslam dünyası günaha nisbətdə günahı Allah'ın əmrlərindən yayınma bilir. Eğer Allah'ın emirlerinden yayınmak varsa günah da, yayınmak yoksa günah yoktur ümumiyyətlə. Ama bu ki, irs aparır, yani beşer günahı ilkin erken Adem'den veresi olarak aparır ve günah esas var. İnsanın ayrılmaz hissesi de bu Mesihlikten gelir. Ciddi mövzudur. Mən bunları deyirəm ki, bir çox arada olabilsin. Hətta ciddi suallar da cavablansın bununla. Sadəcə mən keçid almıram ki, mövzumuz deyil. Hər halda, yəni istəyirəm deyim ki, Avqustin de bu cür. Avqustin yanaşması belədir, insan günahkardır. Əvvəldən, yəni insan kökündən günahkardır. Amma sonra təbii ki, kamilləşə, özür istəyirəm, əvvəldə kamildir bu. İrneydə belə idi, əvvəldə günahkardır. İnsan əvvəldə kamildir Avqustinə görə, amma çünki günah insanın ayrılması hissəti, sonradan günah edir və günah etməsə həmən əxlaqi şərdir və ona görə məsələn Avqustin qeyd edirdi ki, şər ya günahdır, ya günahın nəticəsidir. Günah əxlaqi şərdir, günahın nəticəsi təbii şərdir. Və təbii şəri necə həll edirdilər? Bəs bu zəlzələlər, sellər, xəstəliklər, əlacısız problemlər, narahatçılıqlar, ölümcül. Bunlar hardan yaranır? Həm İrney, həm Avqustin, əlbəttə İrneydən daha çox. Hesab edirdilər ki, təbii şərlər də əxlaqi şərrin nəticəsidir. Mən Avqustin ona görə götürüm, mövzum deyil mən bunu anlamaq üçün. Avqustin deyir, şərr ümumiyyətlə ya günahdır, ya günahın nəticəsi. Günahın nəticəsi mən təbii şərdir. Yəni çünki insan günah edir və insanın və bu günah və bu şər Allahla əlaqəsi ki yoxdur. İrney də deyir, Avqustin də deyir. Allahla, çünki insanın özündəndir. Bu insanın ixtiyar, azad iradəsindən gəlir bu günah və şər və bu şər nəticə itibarilə təbii şərlə nəticələnir. Yəni sonra buna görə də ki, zəlzələlər baş verir, uçqunlar, nə bilim, xəstəliklər baş verir, əlacsız xəstəliklər ərsəyə gəlir, sel aləm aparır, daşqınlar baş verir, vulkanlar olur və s. Təbii şərdə yenə də nəticə itibarilə görürük ki, Allahın heç bir əlaqəsi yoxdur. Baxın, bu hardasa şərrin həlli problemi İrneydə bu formadadır. Bura qədər demək olar ki, mən eləyirəm, kifayət eləyər İrney haqqında. Mən keçid alıram Latın dilli kilisə atalarına və yaxud Latın dilli apologetlərə. Dedi ki, Yunan dilli apologetlər, Latın dilli, Yunan dilli bildiyi də Yunan dilli daha çox şərqi Roma İmparatorluğuna aiddilər, Latın dilli qərbi Roma İmparatorluğuna aiddilər. Və Latın dilli apologetlər də demək olar şəxsiyyətləri ilə tanınırlar, ciddi şəxsiyyətləri var Latın dilli kilisə atalarında. Minixiusdur, mən ad olaraq qeyd edirəm, Arnobiusdur, Lactantiusdur. Baxın, bunlar indi xüsusi o zamanın əsasdır, yəni Məsihləri və ciddi şəxsiyyətlərdir. Və həmçinin tanınmış və daha ciddi şəxsiyyətlərdən biri Latın dilli kilisə atalarından biri və ilk və erkən apologet Tertullian'dır. Tertullian demək olar ki, ciddi Tertullian
ya Tertullian, indi bu ola bilsin ki biraz tələffüzdə mən fərqli deyim, amma belədir, yəni ya Tertullian ya Tertullian. Əsas şəxsiyyətlərdən biridir və yəni tanınmışlar, tanınmış olaraq, məşhur olaraq mən bunu qeyd edirəm və nəzəriyyələri, çünki ciddi nəzəriyyələr var. Mən bunun üzərində, bu şəxsiyyətin üzərində söhbət etməyi tərcih etdim. Tertullian miladın 160-cı ilində dünyaya gəlib 2-ci əsrə təsadüf eləyir. Hardasa fəlsəfəyə müxalif və fəlsəfəyə zid məsihilərdəndir. Yadınızda olsa biz söhbətlərimizdə orta əsrlər haqqında ilk söhbətlərimizi başladığında qeyd elədim ki, məsihilikdə iki cərəyan yarandı. Bəziləri fəlsəfəni qəbullandılar və bəziləri fəlsəfəni inkar etdilər. Ki, həmən inkar edənlər arasında əsas şəxsiyyət Tertullian-dır. Ki, fəlsəfəyə tam ziddir. Amma Augustin, Clement, Ergen, başqaları, başqa kilsə ataları saydığımız şəxsiyyətlər ki, bura qədər Yunan dilli apologetlərdən bəhs edir. Onlar fəlsəfəni qəbul edirlər. Amma Tertullian ümumiyyətlə fəlsəfəni qəbul etmir, fəlsəfəyə əksdir və hesab edir ki, Yunan fəlsəfəsini istifadə etməməliyik və Yunan fəlsəfəsi tamamilə məsihliyə ziddir. Əsas baxış formasından qeyd edirəm. Əgər də Yunan fəlsəfəsini Tertullian hesab edir, əgər də Yunan fəlsəfəsində biz doğru və düzgün məsələlərlə qarşılaşırıqsa, çünki mənşəyi peyğəmbərlərdir, Tertullian qeyd edir, dindir, peyğəmbərlərdir, bunun Yunan fəlsəfəsi ilə heç bir əlaqəsi yoxdur. Məxsus bu sahədə olan fragmentləri ilə məşhurdur Tertullian cümlələri ilə ki, filosof və məsih arasında nə kimi bağlantı ola bilər? Bu Tertullianın cümlələrindəndir. Filosof və məsih arasında nə kimi bağlantı ola bilər? Yəni, inkar formasında da təbii ki, yəni, bağlantı yoxdur. Həmçinin bu məşhurdur ki, Tertullian qeyd edir ki, Sokrat öz fəlsəfi düşüncələrini divdən alırdı. Baxın, bu anlayış heç də biganə olmamalı. Çünki Sokratı hardasa daimonlar Sokratı daimonlarla əlaqədə və münasibətdə olduğuna görə sufistlər zamanında ittiham etdilər və apologiyasına biz müraciət eləyəndə Sokratın apologiyası da vardı, traktat. Sokratın apologiyasına müraciət etdikdə orada görürük, məhkəmədə sufistlərin Sokratı ittiham etməsi, Sokratın əsas, belə deyək, sufistlər tərəfindən qeyd olunan günahı bundan ibarət ki, Sokrat öz məlumatlarını daimonlardan al. Daimon həmən divlər. Mən nə bilim adını bugünləri, məsələn, şeytan, cin, nə bilim necə adını qoymaq olar. Amma hər halda bu apologiyanın öz ibarəsidir. Sonra bunu Tertullian da istifadə. Tertullian da qeyd edir, yəni sufistlərin bir növ sözünü qeyd edir. Sokrat öz, yəni heç özündən deyil də bu söz, yəni qayıdır həmən Sokratın ittihamına. Yəni qeyd edir ki, Sokrat öz fəlsəfi düşüncələrini divdən alır və bunun heç də həqiqətlə əlaqəsi yoxdur. Və hesab edir ki, son həqiqət Allahın özüdür. Tertullian qeyd edir, son həqiqət Allahdır. Amma Allahı tapmaq ən çətin məsələlərdən biridir. Və əgər tapsaq belə, onu digərinə anlatmaq daha çətin mövzulardan biridir. Amma bu Tertullianın Allah haqqında olan məsələsidir ki, sonradan
Demək olar, bütün bunlar onu göstərir, yəni teoloji formasını göstərir ki, teoloji forması nədən ibarət? Yenə də həmən zatı biz bilə bilmərik, bilsək də anlada bilmərik, anlada bilmərik. Demək olar ki, bu Tertullian'da əsas mövzu, əsas məsələ həmən fəlsəfəyə zidd olmaqdır və maraqlıdır, yenə də Platondan fəlsəfəyə zidd olmasına baxmayaraq, yenə də Platondan stat gətirir özünə görə, yəni istər istəməz məsihilər, istər fəlsəfəyə zidd, istər fəlsəfəyə müvafiq, əvvəl-axır Platona müraciət edirlər və qeyd eləmişdim ki, söhbətlərimizdə ki, Platon məsihlər üçün hardasa müqəddəs deməsə çox hörmətli sayılır Aristotelə nisbətdə. Platonun Respublika əsərindən, traktatından, yəni stat gətirir Tertullian və qeyd eləyir ki, Platon Respublika əsərində deyir ki, filosof 35 yaşına qədər elmləri öyrənməkdədir, 50 yaşına qədər əməl etməkdədir və 50-dən sonra həqiqətə nail olmaqdadır. Və bunu yəni öz məsihiliyə uyğun olaraq qeyd edir Tertullian ki, həqiqətə nail olmaq, yəni Allaha nail olmaq. Allaha nail olmaq, çünki həqiqət Allahdan ibarətdir. Amma bu həqiqəti biz fəlsəfədə görə bilmirik. Fəlsəfə bunu bizə verə bilmir. Fəlsəfə ümumiyyətlə həqiqət deyil. Amma çox ciddi şəkildə qarşı dayanır, fəlsəfəyə qarşı dayanır. Baxın, bu demək olar Tertullianın əsas latın, yəni dilli kilsə ataları arasında olan şəxsiyyət ki, mən daha başqaları haqqında söhbət etmirəm və vaxtınızı almıram. Demək olar ki, gördünüz ki, həm Yunan dilli apologetlər, həm latın dilli apologet ki, mən ancaq Tertullian haqqında danışım. Demək olar, nəzəriyyələri əsas budur ki, o nəzəriyyələrinə hakim cərəyanı anlaya bilək ki, baxın, hakim cərəyan nədir? Hakim cərəyan o zamana, yəni kilsə atalarının əsas əgər kilsə atalarını biz xarakterlərini öyrənmək istəsək, o zamanın apologetlərinin əsas formasını belə deyə görmək istəsək, bilməliyik ki, onlar adları da üstünə apologetdirlər. Yəni, hesab edirlər ki, məsihiliyi qorumaq zəruridir və bunu qorumaq üçün lazım olan yetərli vasitə fəlsəfədir ki, əlbəttə, hər kəs bu fəlsəfəni yetərli vasitə bilmir ki, məsələn, Tertullian gördü ki, mən ona görə Tertullian, bir Tertullian gördü ki, tam əksidir fəlsəfəni ümumiyyətlə qəbul etmir, amma əvvəl axıl yenə də Platona müraciət edir, Platona müraciət edir. Yəni, o kilsə atalarına, apologetlərə hakim cərəyan məsihiliyin tənqidçilər qarşısında müdafiəsidir, məsihiliyi qorumaqdır. Və bu etibarladır ki, məsihi teologiyası yaranır. Məsihi teologiyası yaranır. Və məsihi teologiyasında əsas söhbət obyekti Allahın vəhdətinin qorunmasıdır. Allaha olan sifətlərinin, Allahın sifətlərinin tanınmasıdır. Və ən çox və ən əsas şər mövzusunun həllidir. Və insanı və insan nəfsi mövzusudur. Baxın, bunlar hamısı mən bu neçə şəxsiyyət haqqındakı danışdım. Göstərmək istədim ki, hansı keyfiyyətdə məsələyə baxırlar və daha çox o teologiyanın möhtəvası bunlar idi. Bunlar da teologiya və bu möhtəva ilə iki əks məsihiliyə əks olan iki hədəfə qarşı çıxış edirlər ki, biri müşriklərdir və biri də qnostisizmdir göstərdik. İndi bundan sonraki bizim söhbətimiz demək olar bir yeni bir mərhələyə keçid alıram və yeni mərhələdən məqsədim nəinki kilsə atalarından fərqi, yəni teologiyadan fəlsəfəyə keçid.
Yani bundan sonra göstereceği ki hardasa 2. yüzyıllıktan sonraki cereyanlar elbette ki sataları 1. yüzyıllıktan 6. yüzyıllığa kadar getmektedir. Ama istedim deyim ki, hatta bu dövrdə, bu 6 əsrdə ən birinci cereyan teoloji cereyandı ve sonra teoloji cereyan İskenderiye hövzəsi ilə və İskenderiye məktəbi ilə cereyanı ilə bu teoloji cereyan fəlsəfəyə keçid alır ki, onu inşallah gələn dərsimizdə söhbət edib bəhs edərik inşallah. İndi isə hər kəsi mən Allaha tapşıran vaxtımızda keçib, yəni əlbəttə söhbət edə bilərik, çünki yeni bir mövzu olduğuna görə və sizi bundan artıq yormayım deyənə mövzunu saxlayıram gələn dəfəyə. Hər kəsi Allaha tapşıram, inşallah gələn görüşlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.